Masallı rayonunda dekabr ayının 4-dən 6-sına qədər əməkdar məhsul Nadir Ağayevin xatirəsinə həsr olunmuş güləş üzrə Respublika turniri keçiriləcək. Yarışda Lənkəran şəhər uşaq gənclər idman məktəbinin Yunan-Roma güləşçiləri də iştirak edəcək. Baş məhsul Vüqar Sultanov bu turnirə 10 idmançı ilə qatılacaq. Hazırda bu idmançılar təlim prosesi keçir. Artıq güləşçilər ümumi və xüsusi fiziki hazırlıqlarını başa vurublar. İndi taktiki, texniki plan üzrə təlim keçən idmançılar hazırlıqlarını gələn ayın 3-ündə başa vuracaqlar. Görüşlər, skvatkalar vaxtı, nəfəsin düzgün bölüşdürülməsi, hissələr arasındakı enerjinin güclü sərf olunması, bölüşdürülməsi və deməli idmançının həmən verilən vaxt ərzində ki, hansı hissədə udur və yaxud da uduzmağından asılı olaraq öz taktik texnikin qurmasının üzərində çalışır.